Hörmətli izləyicilər, pensiyaların artırılmasını və ya pensiya yaşının endirilməsini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Pensiya sahəsində aparılan islahat 750 min insanı əhatə edəcək. Bu isə ümumi pensiyaçılarımızın təqribən 60% deməkdir. Yerdə qalan 40% isə yaddan çıxmayıb. Qafqazinfo xəbər verir ki, bunun jurnalistlər açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev pensiyalarla bağlı danışarkən deyib. Nazir bildirib ki, pensiya artacaq. Orta aylıq əmək haqqı artımı proqnozumuz bu il üçün 15%-dir. Buna uyğun olaraq 2020-ci ilin 1 yanvarından bütün pensiyaçılarımızın pensiyası əlavə 15% olaraq artacaq. Dövlət Sosial Müdafiə Fondu pensiyaların veriləcəyi tarixi açıqlayıb. Fonddan Bakı Neftsə verilən məlumata görə iyunun 8-də Bakı və Sumqayıt şəhərləri eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənişinin həyata keçirilməsi nəzərdə tutulub.